Azərbaycan Avropa İttifaqı Şurasının Ermənistanda Avropa İttifaqının mülki missiyasının yaradılması ilə bağlı qəbul etdiyi qərarı qeyd alır. Belə bir fəaliyyətin sırf iki tərəflə əsasda həyata keçirilməli olan sərhədlərin delimitasiyası prosesi də daxil olmaqla Azərbaycan və Ermənistan arasında normallaşma prosesinə xələl gətirmək məqsədi ilə sui-istifadə edilməməli olduğuna dair öz qəti mövqeyimizdə qalırıq. Bu barədə Xarici İşlər Nazirliyindən qeyd olunub. Avropa İttifaqı missiyasının Ermənistanda yerləşmə nin müvafiq qaydada Azərbaycanın legitim maraqlarını nəzərə alması, hətta Avropa İttifaqı tərəfindən bu missiyanın fəaliyyətinin qarşılıqlı inam və etimadı sarsıtmayacaq şəkildə həyata keçirilməsi təmin edilməlidir. Azərbaycan tərəfi missiyanın fəaliyyətə başlaması ilə bağlı müzakirələr prosesində keçmiş təcrübədən irəli gələn lazımi dərslərin çıxarılmasına maksimum diqqət yetiriləcəyini gözləyir. Avropa İttifaqı missiyasının mövcudluğunun hazırki dialoq mexanizmlərinə qarşı su istifadəsi təhlükəlidir və bundan çəkinilməlidir deyə nazirliyin açıqlamasında vurğulanıb.